Çox gözəl, çox super bir proyekt olan sizlərə 3.16 sotda inşa edilmiş 180 kvadrat metr sahəsi olan mükəmməl, modern proyektdə inşa olunan bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizlərə Masazır Yeni Bakı yaşayış kompleksinin arxa hissəsində yerləşən yüksək keyfiyyətlə inşa olunmuş və bu proyektdə olan evlərin içərisində qeyd edə bilərəm ki, digər evlərdən çox seçilən bir həyət evidir. Çox gözəl evdir. Diqqətlə baxın. Yəni bu gördüyünüz hissə həyətin ön hissəsidir. Bir də həyətin arxa hissəsində bağ sahəsi var. Tez satılacaq bu evimiz. Yəni proyekt baxımından digər evlərdən çox seçilir. Həm arxasında, həm ön hissəsində həyəti var. Evin də, torpağın da kubçası var. Yəni tikilişi barəsində bunu qeyd edim ki, mərtəbə sonu kəmər, mərtəbə arası monolit beton, qoşadaş, fundamental tikilişə malikdir, paket çirapitsa dam, A-dan Z-yə istifadə olunan bütün tikinti materialları keyfiyyətlisindən istifadə olunub. Yəni tam arxain şəkildə gəlib bu evə sahib ola bilərsiniz. Şəxsi evlərdən də qat-qat keyfiyyətlə tikilmiş bir evdir. Fasad ağlaydı, evin dörd bir yanına keçmək olur, evlər arasında məsafə saxlanılıb, ev zabura bitişik deyil, bunu xüsusilə qeyd edin. Baxın, həyətin ön hissəsində bir bağ sahəsi burada ayrılıb. İki hissədə kanalizasiyanın trapı atılıb. Yəni bu evdə üstünlüklər say bitmir. Evin alt hissəsi qarajdır. Baxın, evin yanından arxa həyətə keçmək olur. İlerleyen dəqiqələrdə tam ətraflı şəkildə sizlərə göstərəcəm. Diqqətlə baxın. Çox gözəl evdir. Yerləşmə yeri də bu ərazini tanıyanlar bilir ki, bugünkü gündə həyət evi üçün ən ideal yaşanılası yerlərdən biri baxın bu ərazidir. Küçəsi 12 metrdir, kanalizasiya mərkəzidir. Kompleksə, şəhərciyə çıxışı rahatdır. Məktəb, bağça, yaşayış obyektləri yaxınlıqdadır. Eyni zamanda Bakı-Sumqayıt yoluna da çıxışı var. Qaraj super bir qaraj hissəsi var. Əlavə olaraq 2 köməkçi otağı var. Yəni mərtəbə hündürlüyündə də gələcəkdə burada ev edə bilərsiniz. Sport zal, mətbəx və yaxud da ki, zövqünüzə uyğun bir proyekt verərsiniz. Çox gözəl evdir, çox gözəl, həqiqətən də əla bir evdir. Kommunallar daimidir. Evin, yəni tikilişi yüksək səviyyədə aparılıb. Mən bəyəndim bu evi, əminəm ki, siz də gəlib baxsaz bəyənəcəksiniz. Çox gözəl evdir, həqiqətən də. Yəni tərif olunması evlərdən biridir. Baxın, bir kanalizasiyanın trapı da bura atılıb. Bir qarajın girişinə bir həyətə atılıb. Ərazi də elə bir yerdir ki, sağ-sol evlər villalardır. Villa üslubunda inşa olunmuş evlərdir və ilk bizim kanaldan baxırsınız bu evə, gələn müştəriyə xüsusi endirim olacaq. Bu evimizin mən sizə gecə görünüşünü də təqdim edəcəm. Kanalımıza abunə olarsınız, baxarsınız. Belə bir gözəl xarici görünüşü, pilləkənləri qalxdıqda sol hissədə teras sahəsi və mətbəxin pəncərəsi terasa açılır. Yəni istəsəz buradan mətbəxin pəncərəsinin birini ləğv edib qapı qoyulub teras hissəsinə giriş qoyula bilər. Və yəni əsas məsələ gəlin keçək evimizin daxili hissəsi ilə tanış olaq. Döşəmə hissəsi, qranit gördüyünüz hissələr istipoldur. Və bunu da qeyd edim ki, ola bilər ki, baxın bu aboyu bəyənmərsiniz. Ev sahibi dedi ki, yəni aboy bəyənilməsə dəyişdirə bilərəm. Sizə ilk öncə baxın bu yataq otağını göstərim ki, videonun əvvəlində qeyd etdiyim həyətyanın sahəsi baxın buradadır. Burada bağ sahəsi ayrılıb. Həm həyətdən, həm qarajdan, həm evin daxilindən bu arxa həyətə keçmək olur. Super evdir. Proyekt baxımından superdir. Həm də tikiliş baxımından. Burada yerləşir sanitar qovşağı. Razılıq əsasında aksesuar quraşdırıla bilər. Qiymət 155.000 manatdır. Bu endirim olacaq təbii ki, real müştəriyə. Bura böyük yataq otağı, ikinci böyük yataq otağı, 4 otaqdan ibarətdir. Bura kiçik yataq otağımızdır. Bütün pəncərələrin qabağı açıqdır. Koridor, sanuzey, mətbəx istipoldur. Bura evimizin mətbəxidir və qeyd etdiyim kimi pəncərənin biri ləğv olunub, qapı açıla bilər terasa. Və qonaq otağı. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın və sizin də satışda mülkünüz varsa, satışı üçün bizə müraciət edə bilərsiniz. Sağ olun.